Türkiye Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu ile İsrail Xarici İşlər Naziri Yair Lapid arasında telefon danışığı baş tutub. Bu son 13 ildə iki ülkenin Xarici İşlər Nazirliği başçıları arasında baş tutan ilk telefon danışığıdır. Axaras haber verir ki, bu barədə Yerusalim Post qəzeti məlumat yayıb. İsrail tərəfi bildirib ki, Çavuşoğlu Lapidə koronavirusa yoluxması ilə bağlı zəng vurub. Qüdüsdə olan mənbə qəzetə bildirib ki, İsaq Herzog'un Türkiye səfəri ilə bağlı danışıqlar aparılır. Mənbə vurğulayıb ki, Qüds-Ankara münasibətlərinin yaxşılaşması İsrailin Türkiyənin tarixi rəqibləri olan Yunanistan və Kipirlə müttəfiqliyi hesabına olmayacaq. Qeyd edək ki, telefon danışığı bir neçə gün öncə Türkiyə Prezidenti Recep Tayyip Erdoğan'ın İsrailə dost münasibət göstərməsindən sonra baş tutub. Erdoğan bir neçə gün öncə çıxışında İsrail Prezidenti İsaq Herzog'la görüşə biləcəyini demişdi və bildirmişdi ki, İsrail Başnaziri Naftali Bennett müxtəlif səviyyələrdə mesajlar göndərir. Erdoğan həmçinin Amerika Birleşmiş Ştatlarının Yunanistan, İsrail və Kiprə İstmet qaz kəmərinin inşası planlarını dəstəkləmədiyini bildirməsindən sonra Türkiyə üzərindən Avropaya qaz kəməri üzərindən İsraillə işləməyə hazır olduğunu bildirib. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.